Məhərrəmov Salahəddin, rəssamam, dekoratif tətbiqi sənət ustası, Azərbaycan Rəssamlar İttifaqının üzvüyəm. Həm şəhərimizi, həm respublikamızı, respublika səviyyəsində olan sərgilərdə, şəhər səviyyəsində olan sərgilərdə iştirak eləmişəm hamısında. Londonda sərgilənmişim var. Bu ağaçlar da işlətdiyim bu material ki var, bu ağaç. Bu əlimdə olan, bax bu hal-hazırda işlədiyim ağaç fıstıq ağacıdır. Pişmiş fıstıqdır. Bunu pişirmişəm bunlar, hamısı pişirilir. Parda pişirilmiş ağaçlardır bunlar hamısı. Eləcə də o Ömer Aşarımda pişmiş ağaçlandı. Meşə ağacında bu işlər daha gözəl alınır. Amma bunu işləmək üçün bərk ağac olmalıdır. Faktdır, o mütləqdir ki, ağaç bərk olsun. Məsələn, bunlar bu adi sıradan belə ağaçlardır, məsələn burada. Bu lipadır, kök ağacıdır. Bunlar qonaq ağacıdır. Məsələn, heç işləməmişdim mən qonaqla, məsələn, qonaq ağacından bunu eləmişəm mən. İndi ömürü nə qədər olacaq, onu bilmirəm ömürünü. Ancaq mən onu qoruyucu vasitələrdən istifadə edib, hər bir şeyini eləmişəm ki, ömrü uzun olsun. Uzun illər. Diqqətsizlik olubdur. Gəncə şəhərində həməşə diqqətsizlik olub. Gəncə şəhərində həməşə barmaq arası baxılıb elə bil ki, o sözün mənası pis çıxmasın, heç kimin də xətirinə dəyməsin mənim sözlərim. İncəsənətə marağı olan başçı Gəncə şəhərinə. Mən deyərdim ki, hələ gəlməyibdir. İndən belə Allah qismət eləsin ki, elə bir adam gəlsin. İncəsənətə marağı olan adam gəlsin. Biz ayda heç olmasa 2 dəfə sərgi keçirə bilərik. Bu sərgini keçirməyi mədəni intellektual səviyyənin göstərən bir atributlardan biridir da. Niyəyə görə yaddan çıxmalıdır incəsənət? Niyə sönür getməlidir ki bu? O nəsli kökü kəsilən bəzi heyvanlar kimi. Onları qoruya bilirik, amma sənətimizi, incəsənətimizi qoruya bilmirik. Şəhərdə İmala xanamız var idi, Sabıq küçəsində. Bizdən məndən başqa bir başqa rəssam yoldaş da var idi. Bizdən onu alandan sonra emanat xanalı. Mən məcbur oldum, köçdüm, gəldim, bax bu balaca bir yerim var Məhləmdə. Yəni heç buranı da İmala xana fikrindən tikməmişdim bizim gəstəm. Ancaq bizə dəfələrlə söz veriblər. Ki, məsələn, Karvansara bir vaxtları var idi, Gəncə şəhərində Karvansara uzun illər ora, 5-6 il bəlkə də çox hələ, ora remontda olub. Hər dəfə bizə şəhər icra hakimiyyəti, biz onunla görüşlərimiz olub, mütəmadi qarşılayıbdır bizi, görüşmüşük, deyib ki, o yer hazır olsun, bütün rəssamlar hamısı olacaq. Necə ki, Şəkidə olduğu kimi, o qədim binaların hamısını qədim sənət nevlərinə veriblər. Binanın özünün qədimliyi turizmi cəlb eləmək məqsədindən. Yəni, o binəyə turist gəlir baxmağa, içəri girəndə görür ki, bu millətin qədim sənət nevləri də elə həmən bu məkanın özündə davam etdirilir. Bax, o məqsədlə o yerlərə biz istəyirdik ki, bizə verilsin o yerlər. Ancaq o da çox təəssüflər olsun ki, onu da vermədilər. Başqa sahələrə verdilər. Yeməkxana, kebabxana, nə bilim mən, nə. Çünki ən asan bir şeydir da o. Tez mangalını qoydum, satdım, pulunu aldım. İncəsənət lazımdır. Bizdəki olan urban mərkəzi deyilən yer. Ora bir qalereya kimi özünü doğrultmur. O bina qalereya kimi nəzərdə tutulmuyor. Biz indi orada məsələn aynalar zadları pərdəliyib, üstümüz adını belirliyib, müəyyən bir hala gətirmişik ki, nəsə bir şey eləyətdir. Əlimizdə olan vasitələrdən istifadə eləmək ən azından. Yaxşı olardı ki, həmişəlik fəaliyyət göstərən Gəncə şəhərində qalereyası olsun. Orada təkcə şəhər rəssamları yox, ətraf rayonlarında rəssamların əl işləri orada ola bilər. Bakıdan da ola bilər. Köhnə dram teatrı məsələn, onu istifadə edir, İncəsənət mərkəzi. Oranı birbaşa, qarşısına yazmaq lazımdır. Gəncə şəhər İncəsənət mərkəzi. Qalereyası da orada olsun. Rəssamlar İttifaqının sədri orada olsun. Heykəltaraşlar, rəssamlar, toxucular. Gəvət oxuyanları nəzərdə tuturam. Qədimi sənət nevlərinin. Onu da bizə söz vermişlər. O keçmiş icra başçısı demişdi ki, məsələn, biz tez-tez görüşürük. İndiki Niyazi Bayramovla da mən həməşə görüşdə deyirəm həməşədə. Ki, məsələn, bizim qaleriyamız olmalıdır. Cənab başçı. Yəni ki, ona diqqət yetirmək lazımdır. İncəsənətə diqqət yetirmək lazımdır. Ruhdan düşürdü sənətkarlar. Ruhdan. Axı bu ruhlandı, hər şey ruhlandı, bunun yaradıcılıq ruhu var. O ruh sönəndən sonra o yaradıcılıq məhv olub gedir.